Bu qadın qəzayla alnını yandırdı. Bu anda yanındakı çaynikdən 340 manat pul çıxdı. Pulun gerçək olub olmadığını yoxladı və daha sonra qadın alnını ikinci dəfə yandırdı. Bu dəfə çaynikdən 1360 manat çıxdı. Qadın hər ağır hiss etdiyisə çaynik ona bir miqdar pul verirdi. Axşam qadının ərəvə gəldikdə qadını yataqda yaralar içində tapdı. Amma qadın oyanıb özünü çox yaxşı hiss etdiyini dedi və ərinin qulağının dibində bir şapalaq vurdu ki, görsün onda da çaynik pul verirmi yoxsa yox. Hər ağırdan sonra çaynikdən pullar fışqırırdı və çəkinən ağrının dərəcəsinə görə çaynik daha az ya da daha çox pul çıxardı. Qadın bu çayniki bir antika dükkanından oğurlamışdı. O çayniklə bu cür pul qazanmaqdan xoşbəxt idi. Amma qadının əri səhərsi gün çayniki də götürüb həmin dükkana getdi. Lakin dükkan bağlı idi. Sonra hansı ağla xidmət elədiyi bilinməyən bu da yox, çayniki aparıb bir TV verilişində satmağa çalışır. Amma görür ki, normal pul təklif verəmirlər, o da çayniki qaytarır və arvadı ilə belə qərara gəlirlər ki, çaynikdən 1 milyon dollar pul çıxardıb sonra ondan qurtulacaqlar. Və başlayırlar harda daha çox ağrı hiss edə biləcəkləri yerləri axtarmağa. Epilyasiyaya, stomatoloqa, tatu vurdurmağa, elə də olur ki, evdə öz imkanlarıyla ağır acı yaşayırlar ki, bir balaca pul qazana bilsinlər. Belə ki, yaxşı da qazanırdılar, amma qadının bu boya verir, çayniki TV-yə çıxardığından çayniki axtaran başqa bir adam da çıxır ki ortalığa, bəs bu çaynik təhlükəlidir, bunun axırı yaxşı qurtarmayacaq. Elə bu söhbətdən sonra evlərinə iki dənə saqqalı qaqaş gəlir ki, çaynik bizim nənəmizdən qalıb, dalaq qaytarın çayniki. Bunlar da deyir ki, yox, biz çayniki satmışıq 5000 dollara, bizim pulla 8500 manat eləyir. Saqqalı qaqaşlar da evi zad axtarmırlar, pulu götürüb çıxıb gedirlər. Bir gün sonra da ailənin keçmiş ev sahibləri olan bu xiyar yədə gəlir bunların evinə. Qadın da elə kim gəldi çayniki göstərir ki, a bax görünə bomba çayniki. Çaynikimiz var. Denən ki, apar gizlət də bunu, niyə ortalıqda hamıya reklam eləyirsən? Nəysə, qaqam girir içəri, o yan bu yan çayniki götürür bunlardan qaçır çölə. Bunlar da yalvar yaxar eləyir ki, bəs çaynikimizi qaytar. Qaqaş da çayniki tullayır, sonra da üstündə maşından əzib keçir. Bunlar da gəlib baxır ki, çaynik qos kimidir, bir dənə də cızıq yoxdur üstündə. Və şoka girirlər ki, bu necə ola bilər? İndi bir dəqiqə. Sən pul doğan çayniki görüb heç təəccüblənmirsən. Çaynikdən pul fışqırmağa sənə anormal gəlmir. Amma nədir çaynik əzilmədi deyə deyirsən ki, yo, burada nəsə var bu normal deyil. Hər nəysə, çayniki götürüb aparırlar bayaqçı daydanın yanına və deyirlər ki, başımıza belə bir iş gəlib, nə məsələ görürsən. Dayda da deyir ki, heç nə, siz qarışmayın, çayniki verin mənə, mən əll eləyərəm. Onlar da təbii ki, vermir və qayıdırlar evlərinə. Axşam saqqallı qaqalar yenə bunların evinə girirlər və indiyə kimi çaynikdən çıxartdıqları bütün pulları oğurlayırlar. Bunlara deyirlər ki, bəs çaynik bizə lazım deyil, biz pula görə gəlmişdik. Bütün pullarını itirən ailə bir də baxır ki, çaynik day bunlara əvvəl kimi yaxşı pul ödəmir. 3-5 manat zorla çıxır çaynikdən. Elə bu əsnada qadın əri ilə mübahisə eləyir və ona deyir ki, sən kişi deyilsən, sənin şeyin balacadır. Baxır ki, o, çaynik yenə yaxşı pul verdi. Və başa düşürlər ki, sən demə çaynik təkcə fiziki ağrıya yox, mənəvi acı çəkəndə də pul çıxardır. Özü də ki, daha yaxşı pul. O üçün bunlar otururlar qabaq-qabağa, başlayırlar bir-birinə ağır sözlər deməyə. Belə atışmağın qızğın vaxtı qız qayıdır, deyir ki, mən o köhnə ev sahibimizlə yatmışam. Başlayır çaynikdən pul fışqırmağa, qaqamın da beyninə qan fışqırır. Yəqin ki, elə məhz bu söhbətdən dolayı da bayaqdan bəri çaynikin lüləyi qaqaşa baxırmış. Bu söhbətdən sonra kişinin oğlu gedir ev sahibi. Sahiblərinin yanına ki, qaqaşı söhbətə çağırsın. Amma qaqam qoyur, bu birisi qaqamı aşırdır. Sonra da sumqadakı çayniki götürür əlinə və öz-özünə deyir ki, oy bilə, çayniki yeri var, bu çaynik mənim olmalıdır. İş burasıdır ki, sən 2 gün qabaqda çayniki görmüşdün, onda niyə xoşuna gəlmədi, indi deyirsən ki, çaynik zor çaynikdir. Nəysə, qız qaqaşın əlindən alır çayniki, bunlar qayıdırlar evinə. Çayniki də yenə ortalıqda qoyurlar ki, kimsə gəlsə rahat götürüb oğurlaya bilsin. Elə-elə də olur, axşam dururlar ki, çaynik yerində yoxdur, ev sahibi çayniki oğurlayıb. Səhər basıb tezdən gedirlər qaqaşın evinə, içəri girirlər ki, hər yer qanın içində. Qaqaş çaynikin söhbətini tutub. Yox mənimdir, yox sənindir. Söhbət o qədər uzanır ki, saqqallı qaqalar gəlir girir içəri. Bunlar qaçıb gizlənirlər. Qalan 4 nəfərin 4-ündə də silah var. 4-ü də bir-birlərini vurub öldürürlər necəsə. Bunlar da pulları bir də çayniki götürüb çıxırlar çölə. Çöldə daydayı görürlər, deyirlər ki, "A sən Allah, bunu nə edirsən elə? Day biz çaynik maynik istəmirik." Dayda da aparır çayniki, atır dənizə.